Almanya'nın ifrat sağçı Almanya üçün alternativ partiyası yenidən manşetlərə çıxıb, belə ki Almanya'da gizli iclas keçirilib və əsas müzakirə mövzusu milyonlarla insanın Almanya'dan deportasiyası olub. İndi biz Berlinə bağlanırıq, Günay Məmmədovanı eşidəcəyik. Günay, salamlayırıq sizi. İclasda hansı məsələlər müzakirə olunub, sizdən öyrənək. Buyurun. Ultrasağçılara qarşı kütləvi etirazlar davam edir. Səbəb nədir və səbəbə gəldikdə isə Almanya'nın onlarla şəhərində insanlar ultrasağçılar hərəkətinə və Almanya üçün alternativ partiyasına qarşı etiraz nümayişinə çıxdılar. Etirazlar ölkədə populyar olan partiyanın neonasistlərlə əlaqəsi barədə reportajdan sonra başladı. Ötən həftə nümayişlər xüsusən də Berlində, Potsdamda, Kölndə oldu və ən geniş nümayiş isə Hamburg'da cümə günü oldu. Hamburg nümayişində o qədər adam toplaşmışdı ki, təşkilatçılar təhlükəsizlik səbəbiyle nümayişi yarımçıq dayandırdılar. Polis etirazçıların sayının 50 min olduğunu bildirdi, lakin təşkilatçılara görə isə bu say 80 min idi. Etirazçılar ekstremal sağçı partiya Almanya üçün alternativ partiyasının qadığan etməyə çağırırlar. Almanya'nın geniş siyasi dairələrində isə bunu hüquqi müstəvidə etməyin mümkünlüyü hazırda müzakirə olunur. Onlar qorxurlar ki, bu addım partiyanın popülyarlığını daha da artırar və cəmiyyətdə ekstremist hisslər baş qaldırar. Və qeyd edeyim ki, Bundestagın 25 üzvü AfD-nin yeni Almanya üçün alternativ partiyasının ekstremizmə dair yoxlanılmasına çağırır və partiyadan isə buna cavab olaraq qəzəblə bildiriblər ki, bu demokratiyaya qarşı suiqəst olacaq. Və Almanya'da kütləvi etirazlar ultrasağçıların gizli görüşü barədə araşdırmadan sonra başladı. Araşdırmaya görə həmin görüşdə ultrasağçı ekstremistlər, neonasistlər və Almanya üçün alternativ partiyasının yüksək çinli nümayəndələri iştirak ediblər. Məlumata görə bu görüşdə nasi siyasətinə uyğun fikirlər səslənib. Görüş noyabr ayında Potsdamda keçirilib və həmin görüşdə remiqrasiya layihəsi müzakirə olunub. Layihə milyonlarla insanın, miqrantların hətta yaşayış icazəsi olanların ölkədən deportasiyasını nəzərdə tutur. Həmin görüşdə ekskan Angela Merkel'in 2025-ci ilə kimi başlıq etdiyi Xristiyan Demokrat İttifaqının nümayəndələrinin də iştirak etdiyi iddia olunur. Və partiyanın həm təsisçisi Alisa Weidel bildirib ki, Alman pasportu olan hər kəs bizim xalqın bir hissəsidir və bu pasportu kimə gəldi vermək olmaz. Və elə bütün bu baş verənlərin fonunda Bundestag ikili vətəndaşlıq qanunu bugünlərdə təsdiqlədi. Yeni qanunu əsasən Almanya vətəndaşlığını almaq üçün ölkədə yaşama müddəti 8 ildən 5 ilə qədər endirildi. Bundan əlavə xüsusi inteqrasiya uğurları olduğu halda 3 ildən sonra da Almanya vətəndaşlığına müraciət etmək mümkün olacaq. Və qanuna görə Almanya vətəndaşlığına alan şəxs öz ölkəsinin vətəndaşlığından imtina etməli olmayacaq. Çox sağ olun Günay. Ətraflı məlumat üçün təşəkkür edirik.